Mingəçevir şəhərində yekə bir dənə gövdəli, şəhərin mərkəzində Heydərli prospektindən yekə gövdəli bir dənə ağacı, hansı ki gövdəsindən bir az çürüyü var, gecə hava qaralmağını gözləyib, dartıb salıblar ağacı. Təhlükəsizliyi var, ya bir şey var, heç nə, yəni işçinin əyni başı yox, başında kaskası yox, əlində əlcəyi yox, təhlükəsizlik qaydalarını qorumur, şəhərin ortasında doğrayıb tökürlər. Başına çeyreği altında durma.